Lan baxır da 13 yaşında, 14 yaşında, 15 yaşında. Xanımın öz seçiminə bağlı olan bir şeydir. Düzdür, Azərbaycanda tamam başqa cürdür. Buna xanımlar daha çox ailəsi qərar verir, yaş keçir və s. və baxır. Amma yenə də xanımın özü qərar versə daha yaxşı olar. Belə 22, 18, çox aşağı olmaz ha. Uşaqdılar, körpədilər, qızı olmaz da onlara, nə olacaq? Sən nə bilin, baxır da vəziyyətinə. İndi biri bu pulu kitab soxa gedəcək. Bəziləri deyir ki, gecdir. Gec daha yaxşıdır, bəziləri deyir ki, tez daha yaxşı. Mən özüm daha gec meyilli bir fikrə yönəlirəm. Yaş olaraq hər halda özlərini tanıyandan sonra 23-26 üstü olsa daha yaxşı olur.